Xəbərə keçməzdən öncə kanalımıza abunə olmağı unutmayın. Tovuz rayonunda yerləşən tibb mərkəzində tibb bacısı işləyən qızın qaçırılması faktı ilə bağlı Şəmkir rayonu Zəyəm Cırdaxan kənd sakini 2000-ci il təvəllüdlü Rıza, onun qardaşı 2003-cü il təvəllüdlü Orxan, dostları Gündüz və Nurlan barəsində Cinayət Məcəlləsinin 144.2.3-cü adam oğurluğu bir qrup şəxs, qabaqçadan əlbir olan bir qrup şəxs və ya mütəşəkkil dəstə və ya cinayətkar birlik tərəfindən törədildikdə maddəsi ilə açılmış iş üzrə Gəncə Ağır Cinayətlər Məhkəməsində keçirilən məhkəmə prosesi aprelin 7-sində başa çatıb. Xəbər zamanı xəbər verir ki, hakim Nural Əliyevin sədirliyi ilə baş tutan prosesdə maraqlı faktlar üzə çıxıb. Məlum olub ki, Rıza hadisədən bir müddət əvvəl Tovuzun Düz Cırdaxan kəndi ərazisində yerləşən və Farm Qafur adı ilə tanınan Tovuz Tibb Mərkəzində cərrahi əməliyyat edilib. Stasionar müalicədə olduğu müddətdə ona Ayşən adlı tibb bacısı qulluq edib. Rızanın tibb bacısından xoşu gəlib və həmin vaxt onun yanında qalan bacısına Ayşəni bəyəndiyini, onunla evlənmək istədiyini və qızın nömrəsini almasını xahiş edib. Ayşən isə xəstə yatağında olan gənc oğlanla münasibət qurmaqdan imtina edib. Lakin o, əməliyyat olunmuş şəxsin bacısına lazım olanda əlaqə saxlamaq üçün nömrəsini verib. Rıza da bacısından nömrəni əldə edib. O, xəstəxanadan buraxılandan sonra tibb bacısının WhatsApp-ına mesajlar yazmağa başlayıb. Rıza ifadəsində bildirib ki, tibb bacısının qayğıkeş və mülayim rəftarından çox təsirlənib. O, Ayşənin də onu sevdiyini zənn edib. Beləliklə, gənc oğlan anasını Şəmkirdən Tovuza elçiliyə göndərib. Lakin qarşı tərəf bu izdivaca razılıq verməyib. Qızın anası övladını Rızaya verməyəcəyini bildirib. Bundan sonra gənc oğlan sevdiyi tibb bacısını qaçırmaq haqqında düşünməyə başlayıb. O, kiçik qardaşı Orxana, bizim maddi imkanımız zəifdir, kasıbıq. Ona görə anası bizimlə qohum olmaq istəmədi deyərək təhrik edici fikirlər irəli sürüb. Həmçinin qardaşı və digər şəxslərin yanında əslində Ayşənin onu sevdiyini, anasının bu işə mane olduğunu deyib. Beləliklə, iki qardaş, yaxın tanışları olan Nurlan və Gədəbəyli adı ilə tanınan taksi sürücüsü Gündüzlə qaçırma planı tərtib ediblər. Onlar Şəmkirdən Tovuzun Düz Cırdaxan kəndinə yola düşüblər və qızın işə gəlməsini gözləyiblər. Burada məlum olub ki, Ayşən işə bacısı ilə gəlir. Onlar maşınla yaxınlaşaraq, qəfil hərəkətlə iki bacını tutublar. Bu zaman Rızanın sevdiyi qıza gücü çatmadığından ona Gündüz kömək edib. Ayşən də ifadəsində ona qarşı fiziki gücün və xəsarətlərin Rıza tərəfindən deyil, taksi sürücüsü Gündüz tərəfindən yetirildiyini deyib. Beləliklə, bacısını zərərsizləşdirib, Ayşəni də maşına salandan sonra Rıza Gündüzün avtomobilini idarə edərək uzaqlaşıb. Maşının arxa oturacağında isə Gündüz Ayşəni bərk-bərk tutaraq saxlayıb. Lakin avtomobil Şəmkir rayonuna yaxınlaşdıqda onlara dövlət yol polisi maşını yaxınlaşaraq saxlamalarını tələb edib. Bundan sonra Ayşən azad edilib. Qrup üzvləri isə saxlanılaraq şöbəyə aparılıb. Məhkəmə prosesində Ayşən qarşı tərəflə barışdıqlarını bildirərək şikayətini geri götürüb. Həmçinin bir çox yüngülləşdirici hallar olduğundan məhkəmə təqsirləndirilən 4 nəfər barəsində şərti cəzaya hökm edərək onların azadlıqda qalmasına qərar verib.